Verilmiş sürət məsələsinin şərtinə baxaq. Qatar 6 saatda 400 kilometr yol qət etmişdir. Sonra sürətini saatda 20 kilometr azaltmış və qalan məsafəni 3 saata getmişdir. Qatar cəmi neçə kilometr yol getmişdir? Deməli qatar ilk 6 saatda 400 kilometr yol gedib. İlk 6 saatda 400 kilometr yol gedib. Deyir ki, daha sonra sürətini saatda 20 kilometr azaltmış və qalan məsafəni 3 saata getmişdir. İndi biz tapaq görək ki, həmin 6 saat müddətində qatarın sürəti nəyə bərabər olub? V bərabərdir. Sürət bərabərdir S/T. Yəni gedilən yol bölünsün zamaya. 400 bölək 6. Burada 2-ni ixtisar edəcək. Sürət olacaq 200 bölək 3. Deyir ki, həmin anda 6 saatın tamamında sürətini saatda 20 kilometr azaltmış. Yəni biz mövcud olan sürətdən 3/200-dən -də 20 çıxsa, 3/200-dən -də 20 çıxsa 3də 200 çıx - 60 qatarın sürəti olacaq 3/140. Deyir, qalan məsafəti 3 saata getmişdir. Yəni qalan məsafəfəni 3/140 sürətlə 3 saata getmişdir. Onda həmin 3 saat müddətində qatarın getdiyi yol nə olacaq? Gedilən yol S = V * T olduğu üçün qatar 3/140 sürətlə 3 saat yolda olacaq. 3 dər ixtisar gedir. Qatarın həmin 3 saatda getdiyi yol bərabər olacaq 140-a. İlk 6 saatda gedib 400 kilometr, son 3 saatda gedib 140 kilometr. Onda qatar cəmi gedəcək 400 + 140 540 kilometr. Düzgün cavab variantı D variantı.